Tennessee bir çox şeylər üçün məşhurdur. Təəssüf ki, üzr istəyirəm. Düşündüm ki, biz yaşla ardıcıl gedirik. Pastor Shepard eyni cür qalıb 27 il bundan qabaq. Mən isə artıq daha qoca görünürəm. Pastor Shepard hələ eyni vəziyyətdə qalıb sanki 20 neçə il keçib. Pastor David zarafat edir. Tennessee kilsəsindən olanlar, əgər buradasınızsa lütfən ayağa qalxardınız lütfən. Görürəm Dana, Tin və Abby, Jana, anam, həyat yoldaşım Ben Jasmine, yeni doğulmuş bəbə, Jared əlini qaldır. Bu Jared. Bu Gwyneth'in oğlan dostudur. Bura gəlib çünki o sevir kimi. Rəbbi sevir, Rəbbi sevir. Çox sağ olun və bir də təbii ki atam buradadır. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Deməli, o kəslər kim ki soruşur Tennessee haqqında, hər şey yaxşıdır. Bizim gənclərlə toplantımız olur. Ondan sonra gənclərimiz məktəbdən öz dostlarını dəvət edirlər və yuxarı sinif şagirdləri gəlirlər, Tanrının sözünü öyrənirlər və digər gənclər başqa kilsələrə gedir, orada Tanrının sözü çox təlim verilmir. Ondan sonra gəlirlər bizim düşərgəmizə və gəlirlər, təlimi öyrənirlər, Bibliyanı öyrənirlər bizim gənclər xidmətimizdə. Və sonuncu gənclər üçün toplantımız məktəbdən sonraki bir mərhələ idi. Tonqal ətrafında yığışmışdıq, digər gəncləri də çağırmışdıq. Çoxlu uşaqlar yığışmışdı, sözlə bölüşürdük. Bir çoxu xilas oldu, Rəbbin işidir bu. Ondan sonra biz böyümüşük müjdəçilik vasitəsilə, bu da böyük bir xeyir duadır. Cümə günləri müjdəçilik keçirik. Əslində elə bax, indi Pastor Danny müjdəçilik edir Tennessee'də. İmkan vermişik ki, yaşlı adamlarımıza xidmət etsinlər. Onlarla vaxt keçiririk. Onlar da Tanrının sözünü çox sevirlər. Onlar yəni fluff deyilən nədirsə, yaşların xoşuna gəlmir, bu onlar yuxuya gedirlər. Amma uşaqlarımızı çağırırıq, balaca uşaqlarımız da oradadır, yaşlılar uşaqlarımızı çox sevir və Əbi də bizimlə. Uşaqlarımızı gətiririk, onlara, yaşlılara, axıl yaşında olan adamlara mahnı kitablarımızı veririk. Və onlar da Əbi bizim birinci bu mahnı kitabçalarımızı o yaşlılara paylayan olub. Neysə, biz yaşlılarımız üçün xidmət edirik, gənclərimiz üçün xidmət edirik. Pastor Drew Wilczek çox səfər edir. 2 milyon mil səyahət edib həyatı boyu. Yəni, belə saysaq, 1 il boyunca təyyarədə uçuşlar edib, statistik olaraq düşünə bilərik. Sonra James və Dana bizimlədir. Onlar üçün dua edirik, dəstəkləyirik. Haradasa gizli bir yerdə, Asiyada onlar yerləşiblər, xidmət edirlər və başqa yerlərə deyirlər, sakit olun, heç kimə deməyin, bunlar hara gedir. Və çox tez danışmayın, çox uzun danışmayın, burada yazılıb əslində. Pastor Steve, Preacher Boy Towers xidmətini həyata keçirir. Bu da çox gözəl xidmətdir. Görmürəm, haradadır. Lütfən, Yəhyanın birinci məktubunu açın, 2-ci fəsil. Pastor Jack Willey dostumdur. Aramızda zarafat edirik. Bəzən onu deyirəm, Pastor Jack Washington. Çünki hər zaman gözəl hekayələri var George Washington haqqında. Mən də ona Pastor Jack Washington deyirəm. Sizlərlə səninlə görüşməmişəm, danışmamışam. Nə vaxtsa Tennessee'yə gələndə o bölüşədə deyir ki, Pastor Jack Washington bölüşəcək və məzələnirik. Və çalışıram öz yerimi tapım, müqəddəs kitabda haradadır, ona görə zarafatlar bölüşürəm, bağışlayın. Yəhyanın birinci məktubu, 2-ci fəsildə
Birinci bənddən deyir ki, övladlarım, bunları sizə yazıram ki, günah etməyəsiniz. Sonra burada 3 qrup var. John müraciət edir. Birincisi uşaqlara müraciət edir. Övladlarım deyir, siz bilirsiniz ki, günahlarınız bağışlanıb. Və bu da heyrətamizdir. Mən heç vaxt bundan böyüyüb bunu unutmayacağım. Billy Graham bir həsr etmə sözü yazıb. Orada yazıb ki, İngilis sözlüyündə ən gözəl söz bağışlama sözüdür. Çünki bağışlama vasitəsilə bizim Tanrı ilə davamlı olaraq münasibətlərimiz var, bir-birimizlə davamlı münasibətlərimiz var, nigahlarımız, dostluqlarımız öz yerini tutur, bağışlanma sözü çox gözəl sözdür. Və burada deyilir ki, uşaqlar, Rəbbin adı ilə günahlarınız bağışlanıb. Efeslərə 4:32, Tanrı öz xətirinə bizim günahlarımızı bağışlanıb və budur. Biz də qəbul etmişik bu lütfü, bağışlanmışıq həyatımızda. O bizi sevir, böyük məhəbbətlə sevir, heyrətamiz məhəbbətlə sevir. 12-ci bənddə deyir, ey övladlar, sizi yazıram, çünki onun adı naminə günahlarınız bağışlanıb. Sonra deyir, ey atalar, sizə yazıram, çünki başlanğıcdan bəri var olanı tanıyırsınız. Sonra deyir, ey gənclər, sizə yazıram, çünki şər olana qalib gəlmisiniz. Daha sonra deyir, 14-cü bənddə, ey uşaqlar, sizə yazdım, çünki atanı tanıyırsınız. Sonra ey atalar, sizə yazdım, çünki başlanğıcdan bəri var olanı tanıyırsınız. Ey gənclər, sizə yazdım, çünki güclüsünüz. Bu çox vacib bir parçadır müqəddəs yazıda. Burada övladlar var, gənclər var və atalar var. 3 kateqoriyalı adam var burada. Övladlar öz atalarını tanıyır və atalarına cavab verir. Gənclər, onlarda Tanrının sözü var və şərirə qalib gəlir, iblisə qalib gəlir Tanrının sözü ilə. Tanrının sözünə güclüdür gənclərə. Sonra deyir, atalar, 2 dəfə atalara müraciət edir. Deyir, siz var olanı tanıyırsınız başlanğıcdan bəri. Bilmirəm, hardan eşitmişəm, amma övladlar və uşaqlar o kəslərdir ki, onlar yedizdirilməlidirlər, onlar elə bir durumdadılar. Kimsə onları yedizdirməlidir ki, bənə yemək ver deyənlərdir. Gənclər o kəslərdir ki, onlar özlərini yedizdirə bilir, onların bacarığı var, onlar hərəkət edirlər, müəyyən işlər edirlər. Onlar bilirlər necə Tanrının sözünü əldə edə bilərlər, lazım olan vəziyyətlərdə onlar Tanrının sözünü əldə edirlər. Atalar o kəslərdir ki, başqalarını yedizdirir və hər üçü. Atalar bilir ki, özləri yeməlidirlər, bilirlər ki, necə yedizdirməlidirlər. Və eləcə də onları da yedizdirəni tanıyırlar. Xoşuma gəlir mənim kilsəmin atalarını. Pastor Şalerlə dünən görüşdüm, bölüşdüm və Pastor Şibeli, sizi düşünürəm. Siz masaya yemək qoyursunuz, dönə-dönə bizi yedizdirirsiniz. Yenə və yenə. Davamlı olaraq bunu edirsiniz. Siz mənim masama yemək qoyursunuz. Mənim başımın üzərində örtüysünüz. Siz mənim kilsəmin atalarısınız. Və minnətdaram sizə buna görə. Sevirəm sizə buna görə. Çox sağ olun ki, bu cür atalar olduğunuz görə. Çox sağ olun ki, mənim atalarımsınız. Siz təmin edirsiniz məni, yedizdirirsiniz məni. Çox sağ olun. Siz məni ata kimi mənə baxırsınız, məni bəsləyirsiniz. Və mən ata deyiləm, mən gəncəm bu kateqoriyada. Bir şey bilirəm ki, sözü bilirəm. Bilirəm ki, yetməliyəm, bilirəm necə Tanrının sözünə müraciət etməliyəm. Və Tanrının sözünə müraciət edib özümü yedizdirirəm. Və bu cür güclü oluruq Tanrının sözüdür. Mənim hekayələrim yoxdur, təcrübələrim yoxdur, böyük müjdəçilik, deməli, şəhadətlərim yoxdur. Amma Tanrının sözü var məndə və yalnız budur mənim həyatımda. Və mənim üçün hal-hazırda gənc olaraq bu yetərlidir. Bu yetərlidir, düzdür. Amma eləcə də mənim həyatımda atalarım var və mən ata oluram. Yəni, hekayələr alıram, Tanrının sədaqətini atalarımdan eşidirəm. Xoşuma gəlir onlara qulaq asım, çünki onlarda bütün bunlar var. Onlar bizə Tanrının sədaqət haqqında danışa bilir. Tanrının gördüyü iş barədə hekayələr danışa bilirlər. Dönə-dönə bizə danışırlar ki, Tanrı nə edir və sən bunu eşitdikcə və Tanrının lütfü yetərincədir bizim üçün və mən Tanrıya şükür edirəm. Və mən bunu yaşayıram, siz bunu artıq yaşamısınız və siz mənim atalarımsınız, siz məni bununla yedizdirirsiniz. Kilsə ataları məni yedizdirir. Amma mən gənclər qrupundayam və Tanrının sözü məndə var. Biz səbir haqqında danışırdıq, qulaq asma haqqında danışırdıq pastorların toplantısında və uzun müddət qulaq asmaq qabiliyyəti. Mənim 2 dəqiqəm var ki, əgər bu sizin probleminiz deyil, mənim problemimdir ki, cəmi 2 dəqiqə qulaq asa bilirəm. Əgər mənim problemidirsə, 2 dəqiqə ərzində ehtiyacı deməsəz, mən artıq qulaq asa bilmirəm. Amma mən böyüyürəm. Bəlkə gələn il 2 dəqiqə, 10 saniyə qabiliyyətim olacaq qulaq asmağa. Və keçən axşam buradaydım, adamlarla birlikdə dua edik. Amma 2 dəqiqədən çox olanda
Deyirəm ki, nədir düz, adınız nədir, ehtiyacın gələn nədir, dua edəndə yaddan çıxardıram. Və bir qadın deyir ki, duadan sonra mən isindim, Tanrıdan bir güc aldım. Çox sağ olun ki, məni ruhlandırırsınız bununla. Amma mənim bacarığım artmaq üzrədir, balacadır hələ. Mən sadəcə bəlkə burada dayanmalıyam artıq. Amma mən böyüyürəm. Məndə Tanrının sözü var. Bu Tanrının sözüdür ki, məni həyatımda güclü edir. Mənim gəncliyim deyil ki, məni güclü edir, amma Tanrının sözüdür məni güclü edir və Tanrının sözü vasitəsilə mən şeytana qalib gələ bilirəm. Tanrının sözü vasitəsilə mən şəhərə qalib gələ bilirəm. Tanrının sözü vasitəsilə həyatımda qəlibə var. Amma həyatımda olan elə budur, Tanrının sözüdür. Mənim həyatımda hələ böyük həyat yoxdur, amma oraya doğru gedirəm. Amma Tanrının sözü məndə var və həyatımda budur və Tanrının sözündəyəm və iki parça. 2. Timoteyə 3-cü fəsil. Üzr istəyirəm, 2. Timoteyə 2-ci fəslə baxaq. On dördüncü mən. Deyilir ki, bunları imanların yadına sal. Sözlərin mənası barədə dava etməməyi Allahın önündə onların öhdəsinə qoy. Sanki dava eləyirlər. Sanki düşünür ki, sən dedin sözü, onlar başa düşdülər, onlar dedilər, onlar da başa düşdülər, amma sözlər arasında heç bir hələ bir ki, əlaqə olmadı. Deyir, Allahın önündə onların öhdəsinə qoy. Çünki bu fayda verməz. Dinləyənlərə isə ziyan vurar. Özünü Allaha sınaqdan keçmiş həqiqət kəlamını doğruluqla işlədən alnı açıq bir işçi kimi təqdim etməyə çalış. Mən də çalışıram, öyrənirəm, oxuyuram. Tanrı bizi öz lütfü ilə çağırıb və biz Tanrının xidmətinə onun lütfü ilə yerləşdirilmişik. İşlərlə və ya öz salihliyimizlə yox, amma Tanrı lütfü ilə yerləşdirilmişik. 2. Timoteyə 2:14. Və burada deyir ki, özünü Allaha sınaqdan keçmiş həqiqət kəlamını doğruluqla işlədən alnı açıq bir işçi kimi təqdim etməyə çalış. İlk dəfə mən danışanda düşünürüm ki, deyəcəklər ki, bu adam bir daha danışmayacaq. Özüm də düşünürüm ki, daha danışmayacağım. Çünki danışırsan və xəcalət çəkirsən, bilmirsən. Pastor Jerry'nin yaddaşı var, müəyyən şeylər var da, hər şey yadda saxlamır. Yadındadır, onun yadındadır, ilk dəfə sözlə bölüşürdüm və avtobus xidmətində idim və nəsə dedim, Dr. Stevens'a qulaq asırdım, onun ənamlar haqqında vəzləri qulaq asırdım, Yunan dilində bəndləri və avtobus xidmətində 5 dəqiqə vaxtım var və danışıram və sonra Pastor Jerry, Roger deyir, Roger sən deyinən, ya deyir, yox sən deyinən, kimsə mənə yaxınlaşır, deyir, Davud, sən yavaşla, 5 dəqiqə vaxtın var. Amma çox son ki, yenə də mənə danışmağa söz verdiniz və sənin o məsələlərdə yaddaşın çox iti idi, amma yəni lütf verdiyinə görə çox sağ ol. Neysə, deyir ki, işçi utanmamalıdır, alnı açıq olmalıdır və həqiqət kəlamını doğruluqla işlətməlidir. Və biz belə deyirik, 2 dəfə ölç, 1 dəfə biç və ya 100 dəfə ölç, 1 dəfə biç, necə deyilir? Ola bilər ki, olur ki, 1 dəfə ölçürsən, 2 dəfə biçirsən. Amma düzgün kəsmək lazımdır. Yəni, burada düzgün kəsmə vacibdir. Sən araşdırırsan Tanrı sözünü, sonra bir dəfə kəsirsən və nəticədə bir işçi utanmamalıdır, sınaqdan keçmiş olmalıdır, həqiqət kəlamını doğruluqla işlətməlidir. Nə edir bizi Tanrının işçisi? O işçi ki, xəcalət çəkmir. Əgər səhv kəsim edirsənsə, sonra xətava görə səni işdən qovurlar. Tanrının işində belə deyil. Sən utanmamalısan əgər səhv edirsənsə. Amma orada deyilir ki, sadəcə çalış. Səndə Tanrının sözü var. Kitab var, müqəddəs ruhun var, resursların var. Tanrının sözündə mesaj var. Mən heç nəyi özümdən uydurmamalıyım. Bu əladır. Müqəddəs ruh bizə sözü verir. Müqəddəs ruh bizi qabiliyyətli xidmətçi edir. Müqəddəs ruh bizə ruhlandırır ki, biz bunu edək. Hə, düzdür? Yəni, mən bilmirəm, mən necə qoşulmuşam buna. Mən sadəcə əl çatanam. Tanrı bu işi görür. Sonuncu parçamız bu. Peter'dədir. 2. Petr'in məktubu.
3-cü fəslin 16-cı bəndində, 15-16-cı bəndlərdə deyilir ki, sevimli qardaşımız Paulun da ona bəxş edilmiş müdrikliklə sizə yazdığı kimi, Rəbbimizin səbrini də xilas fürsəti kimi sayın. Paul bütün məktublarında bu mövzulara eyni cür toxunur. Məktublarında çətin başa düşülən bəzi işlər var. Cahillər və qərarsızlar digər müqəddəs yazılar kimi bunların da mənasını təhrif edərək öz həlaklarına səbəb olurlar. Yəni, onlar savaşırlar, təhrif edirlər. Onlar oxuyurlar, qulaq asırlar və mənasını təhrif edirlər. Çünki bilmirlər. Yadımdadır. Bir gənc xanım haqqında oxuyurdum və o yaxşı təlimi olan xidmətdə idi və nəsə bir söz təlimi gələndə bu qız qulaq asırdı, razı olmurdu və dişlərini qıcırdırdı və sonra xidmətdən getdi. Çünki o Tanrının sözü ilə sanki mübarizə aparırdı. Və cahil idi. Tanrının əqli və Tanrının ürəyi barədə cahil idi. Hərçənd ki, onun xidməti kilsəsində düzgün təlim verilirdi, amma o bu sözlə mübarizə aparırdı. Qəbul etmirdi həlimlikdə və qayğı çəkmirdi və mübarizə edirdi. Və onun, bu qızın Tanrının sözü ilə yaxşı münasibətləri yox idi. Ona görə öz cahilliyindən ayrıldı. Beləliklə, siz ey sevimlər, bunu əvvəlcədən bilib, pozğun adamlar sizi aldadaraq yoldan azırmasın və sabit vəziyyətinizdən ayrılmayasınız deyə özünüzü qoruyun. Hər birimizə bu aiddir. Çünki pozğun adamlar var ki, onlar bizi aldatmağa çalışır, onlar bizi yoldan çıxarmağa çalışır ki, azaq. Amma biz de, yox, mən Tanrı ilə gedəcəm. Və deyir, sabit vəziyyətinizdən ayrılmayasınız. Biz sabit olmağa çağrılmışıq. Rəbb bizi sabit edir. Necə olur ki, biz ayaq üstə dayanmışıq? Bu Tanrıdır. Biz dayanmışıq Tanrının gücündə, Tanrının lütfü sayəsində. Amma Tanrı lütfünü tərk etsəm, necə mən sabit ayaq üstə duracağım? Mənim mövqeyim eyni qalır göylərdə. Amma yer üzündə mən necə dayanacağım? Emosional olaraq maliyyə əsasındamı və ya cismani təbiətimin qələbələrindəmi? Yox. Mən sabit dura bilməyəcəm. Deyir, amma böyüyün. Deyir, lakin Rəbbimiz və xilaskarımız İsa Məsihin lütfündə və onu tanımaqda böyüyün. Onu indi və əbədi olaraq, ona indi və əbədi olaraq izzət olsun. Tanrının, İsa Məsihin izzətini heç vaxt alçaltmamalıyıq. Və budur mənim demək istədiyim sözüm. Çox sağ olun ki, mənə qulaq astınız. Çox sağ olun.